itirdim. Niskil ürəyimdən silinməz mənim. Ər əskər məllim, hər hat kimi dağ oynatsam yerimdən, zəhmətim zay olar bilinməz mənim. Eldar İsmail Böyük Türkün Ağbulaqlı günlərində yazdığı Ağbulaqdadır şeirini sizə təqdim edirəm. Gəl yenə söz açın doğma ilimdən, hər dərdin davası Ağbulaqdadır. Bilirsən, bilmirsən, bunda işin yox, ocağın şəfası Ağbulaqdadır. İç dürlü bulaqdan iç görüm hələ, çəndə kirkitlidən keç görüm hələ, sən yaylaq övladı olsan da lələ, yaylağın səfası Ağbulaqdadır. Ələskər olubdu bu elin yarı, bir vaxt belə deyib öyrənək barı, kişinin qeyrəti, namusu, arı, gözəlin vəfası Ağbulaqdadır. Burada alı qoyan dostluq mayası, burdan şəfəq saçıb vurğun dünyası, İbrahim nərəsi, qartal qayası, şahinlər yuvası Ağbulaqdadır. Hacılar torpağa pul düzdürübdü, İsmail nişanda qıl üzdürübdü, burada bozalqanlı at süzdürübdü, Əsədin obası Ağbulaqdadır. Bulaqda Kazımın ünü fəryadı, sınmaz dünya boyu sözün qanadı, Aşıq Allah yarın möhtəşəm adı, Aqilin nəvası Ağbulaqdadır. Mahmudu dinləyib közünə düşdüm, nağılın dastanın gözünə düşdüm, Ustad Məhərrəmin izinə düşdüm, sənətin qəvvası Ağbulaqdadır. Məni söz mülkündə tanıma fağır, Bil ki, qələmindən od alov yağır, Əgər yarış olsa, İmranı çağır, Koroğlu havası Ağbulaqdadır. Kəsilməz şənliyi dostu qonağı, Adəmdən xatəmə sönməz çırağı, Atamı oyudan Oğuz torpağı, Eldarın qıvlası Ağbulaqdadır. Eldarın qıvlası Ağbulaqdadır. Ağbulaq həsrəti ilə əbədiyyətə qovuşan ustad şairin əbədi yaşar ruhu şad olsun. Mərhabalar. Büyük şair, büyük ustad Eldar İsmail Böyüktürk 2018 yılında 7. ayın 24-də Ərdəbili ziyarətində Şah İsmailin türbəsində o zamanki ermənilərin bu Azərbaycan topraqlarını işğal etməsi qarşısında duyğularını dilə gətirdiyi Şah Xətaim Yetiş Dada adlı şiirini sizlər üçün oxumaq istəyirəm və şair bu şiiri ilə aslında vatan topraqlarının nasıl işğalindən duyduğu rahatsızlığı, huzursuzluğu bir anlamda o Şah Hatayi türbəsində dilə gətirməkdədir.
Şiirin adı Şah Xətayim Yetiş Dada. Şah Xətayim Yetiş Dada. Millətin yaman günüdür. Azərbaycan torpağının od tutub yanan günüdür. Sərhədlər tezdən çəkilir, sən quran bürclər sökülür. Vətənin dizi bükülür, haq hesab divan günüdür. Silahlansın qalib ordun, yadları yandırsın odun. Göyçə adlı Oğuz yurdun düşmənə qalan günüdür. Gəl de sözünü ay balam, görək üzünü ay balam. Yetir özünü ay balam, yurdumun talan günüdür. Sən eldarın dadına çat, sərkərdəm ol, xalqı oyat. Qılıncı qınından çıxart, ay şahım aman günüdür. Təşəkkür ediyorum. Ustad şair Eldar İsmail Böyük Türk'ün poeziyasından bir yarpaq. Baxıb qayıtdım. Dərtli bir bayatı sıxdı könlümü. Yarımçıq səfərə çıxıb qayıtdım. Keçib yasamaldan qızılca dağa, dolmuş bulud kimi yağıb qayıtdım. Dayandım yolunda ulu kiranın, ahını dinlədim qaçqın ananın. Sarı nərdən axan çənin dumanın, ətrini sinəmə yığıb qayıtdım. Burada hər qayanı daşı yoxladım. Keçən günlərimə dalıb ağladım. Kövrəldim, qaynadım, coşdum, çağladım. Bahar şimşəyi tək çaxıb qayıtdım. Can attım üst tutam göyçəyə sarı. Dedilər bağlanıb vətən yolları. Artdı ürəyimin dərdi, qubarı. Uzaqdan Şahdağa baxıb qayıtdım. Eldar, gözüm gördü hicran odunu. Seçdim bu ellərin yaxın yadını. Gədəbəy elini, Şəmkir yurdunu hörmətlə köksümə sıxıb qayıtdım. Allah Eldar İsmail Böyük Türkə rəhmət eləsin. Eldar İsmail Böyüktürk, Bursluyam. Bütün dünya çəmən ola, gül ola. Çəmənimə, öz çölümə borçluyam. Yüz dağ ola, yüz yağışlı çənli gün, öz dağıma, öz çənimə borçluyam. Tufanlara sinə gərəm bu yerdə, hər qarışa həyat verəm bu yerdə, yüz il belə dövran sürəm bu yerdə, yoxşuma, bələnimə borçluyam. Coşqun çayın zümzüməsi avazım, bir nəğmədən pozuldu mu tarazım, özcə verən ləziz xörək nə lazım, bircə cadlıq öz bənimə borçluyam. Ürək versən, qayalarım dil açar, öpə bilsəm buz bulaqlar gül açar, bir can desəm dənizlərim nur saçar, tufan görmüş yelkənimə borçluyam. Günəş eşqim, qollarıma qüvvət ver, tariximə babam kimi qüvvət ver, sabah mənim bu günümə qiymət ver, bu gün üçün dünənimə borçluyam. Qartal yaşı qarışsa da yaşıma, canım qurban baharıma, qışıma, əməyimi torpağıma, daşıma, mən özümü vətənimə borçluyam, mən özümü vətənimə borçluyam. Dünyasını dəyişən ustad şairimiz Eldar İsmail Böyüktürk, Allah qəni-qəni rəhmət eləsin, məkanı cənnət olsun. Mən burada qəribəm, yurd orada qərib. Sən burada qəribsən, yurd orada qərib. Baş əydim bu dürlü hikmət önündə. Sən mənə verdiyin qiymət önündə. Qalmışam ay ustad, töhmət önündə. Mən burada qəribəm, yurd orada qərib. Ömrün göylərində buludam, çənəm.
Elə alışmışam. İnanma sönəm. Məni xoşbaxt sayan kimsəm, kimsənəm. Mən burada qəribəm. Yurd orada qərib. Ay mənə zülm edən zalim insanlar, dönüb bir-birinə qənim olanlar. Ay məni anlayıb, məni qananlar. Mən burada qəribəm. Yurd orada qərib. Yurdun başı üstə dinsiz qoymuşam. Döşündə min cığır, min iz qoymuşam. Göyçə gölü kimi dəniz qoymuşam. Mən burada qəribəm. Yurd orada qərib. Bir vətən harayı, ünü beynimdə, həsrətdən biçilən kəfən əynimdə, qələmim əlimdə, heybəm çiynimdə. Mən burada qəribəm. Yurd orada qərib. Gətirdi başıma əngəli dövran. Məni zarınc etdi gülməli dövran. Eşitsin zamana bu dəli dövran. Mən burada qəribəm. Yurd orada qərib. Ay Tovuz dağları, Gəncə dağları. Sinəmdə düşmənin neçə dağları. Yadıma düşübdü Göyçə dağları. Mən burada qəribəm. Yurd orada qərib. Səs verin səsimə, aya sən yerlər. Bulutlu göylərin gözündə sellər. Hanı ələsgərli, alılı ellər. Mən burada qəribəm. Yurd orada qərib. Talihi mənim tək dolaşıq durna. Səni kərəm durna. Ayaşıq durna. Mən səndən yazıqam. Ay yazıq durna. Mən burada qəribəm. Yurd orada qərib. Ruhlar bir də gəlib yoxlasın məni. Çəkib yüz yerimdən oxlasın məni. Anama çatdırın, ağlasın məni. Mən burada qəribəm. Yurd orada qərib. Hər yuva eldara, yurd olmaz Allah. Qürbətdə şadlanan mərd olmaz Allah. Mənim dərdim kimi dərd olmaz Allah. Mən burada qəribəm. Yurd orada qərib. Mənim dərdim kimi dərd olmaz Allah. Mən burada qəribəm. Yurd orada qərib. Yurd orada qərib. Səsləndirdi Elmira Aslanxanlı Turan. Hanı göyçə arlı torpağım, hanı? Ellər dağa gedir, yaylağa çıxır. Bəs mənim gülşənli yaylağım hanı? Bir zaman döşündə az süzdürdüyüm, dərəli təpəli oylağım hanı? Göynərəm qəlbimi həsrət deşəndə, mərk gülməz qardaşı oda düşəndə, ürəyim qan olur yada düşəndə, aşıqlı mağarı oçağım hanı? Ulu oğuzlardan yadigar qalan, dar gündə qolunu boynuma salan, tüstüsü gözümün məlhəmi olan, dədə baba yurdum, ocağım hanı? Görəsən nə imiş taledən payım? Tapdandı qismətim, hər haqqı sayım. Hanı tərşə çayım, əyricə çayım, havam, suyum hanı? Qulağım hanı? Eldar, həsrət qaldım şah ocağına,
anamın yanmayan son çırağına. El gəlib çıxardı Göyçə dağına. Hani Göyçə addı torpağım, hani? Sözləri Eldar İsmail Böyüktürk, səsləndirdi Rauf Bəşədiyev. Salam dəyərli dostlar, bugün mən sizə ölməz şairimiz Eldar İsmail Böyüktürkdən bir şeir nümunəsi oxuyacam. Yandırar məni. Yad daşı toxuma vətən daşına, bir çaxmaq çınqısı yandırar məni. Torpaq parça deyil, alver eyləmə, vergisi, alqısı yandırar məni. Soyundan yazmaqla yada nə var ki, suyu bulandırar. Qurda nə var ki? Mən özüm sağ ikən burda nə var ki? Özgənin qayğısı yandırar məni. Tarixdə 100 yerə almış bir kəsəm, sözümü yerində deməyə bəsəm, yarama məlhəmi özüm etməsəm, yad əlin sarğısı yandırar məni. Çölümdə tufan var, içimdə kürə. Min il də ötüşsə, qənimim şərə, cəllada görə yox, satqına görə, Babəkin ağrısı yandırar məni. Mahnını zilə çək, yurtdaşım zilə, şirinlik gör varmı bir dildə belə, ayıqlıq eləsən yüz ildə belə, bu yurdun yanğısı yandırar məni, bu yurdun yanğısı yandırar məni, söylədi Əzizə Ağaçdiyin qızı. Eldar İsmail Böyüktürk şeiriyyatından daha bir yarpaq. Göyçə, şadlığını əldən verib, qəm havası çalan Göyçə, taliyindən od mu dərib, boynu buru qalan Göyçə, harayı xoş, ləhcəsi bal, qəlbi açıq, süfrəsi bol, 80 ildə dördüncü yol, varı yoxu talan Göyçə. Qamətini əyən əyib, sinəsinə 100 ox dəyib, gözlərindən od əliyib, ürəyindən solan Göyçə. Məhəbbətin qəlb açarı, bir millətin söz yatarı, dünən sənət xiridarı, bugün yazıq olan Göyçə. Eldar, bəla mərdə düşüb, dərd bəxtinə bir də düşüb, nə bulunmaz dərdə düşüb, qəriflikdə qalan Göyçə, qəriflikdə qalan Göyçə. Müəllif Eldar İsmail Böyüktürk, 20 mart 1990-cı il. Söylədi Firdosi Aşıqmıranoğlu, 29 avqust 2024-cü il. Ustada rəhmət, sizlərə can sağlığı. Vətən dedim, can verdim. Milli ruhum düşüncemi yöneltti. Vətən dedim, millet dedim, can verdim. Bu toprağın çığlığına üz sürdüm. Her daşına şeref verdim, şan verdim. Ehremanlar yurt yuvamı boş koydu. Süfremize zakkum dadan aş koydu. Didergenlik talihime baş koydu, ben bu yolda ömür verdim, gün verdim. Özüm üçün dayak seçtim dözümü, az da çok da itirmedim özümü. Dünya malı kapatmadı gözümü, haram gördüm tamahına son verdim. Öz dilimi köhlen kimi seyrettim, soy adımı inadımla yeğittim. Göz nurumu kitaplara erittim, her mısraya, her kalmeye, her kelimeye kan verdim. Menden gizli tarihimi sildiler. Türk adımı neçe yere böldüler. Eldar dedim, bu at üstte öldüler. Tarihime de kan verdim, can verdim. Tarihime de kan verdim, can verdim. Eldar İsmail Büyüktürk, 18-10-2016.
seslendiren Nurala Göktürk.